Bugün sizlər bilən Zara for Him Black Edition haqda gəpləşəmiz. Erkəklər üçün tualet növbəti 100 mg. Tualet növbəti bulgən bilən, stök üstü parfümləniki bilən bir xil desəmən bolədi. Stök üstü yaxşı. 100 mg 40 dolar, 7-5 bütün Uzbekistan boyunca bir pul. Tərkibdə muskutna arıq bor, apelsin gülü bor, hamda kedir bor. Hidi. İllik hitlədən strusli, yoqimli, aynan erkək sifat hit, erkəklərin ki, bu gəndəki erkək sifat bolədi dədiyin. Prosta bolədi, yox, xalotni hitlə bolədi, ayyolək yoqa digən hitlə bolədi, ayyoləyəm işlətə digən hitlə bolədi, bu aynan erkək sifat hit digən bolərdim. Ну, в общем, Toshkentdan bo'lsanglar, bemalol hitlab ko'rib talab olsanglar bo'ladi. Kuryerimda boshqa atirlar ham bo'ladi o'zlar bilan birgalikda. Hitlab ko'rib, o'zingizga yoqqan talab olsanglar bo'ladi, yetkazishdan keyin.